Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, işləriniz qaydasındadır. Əziz şagirdlər, Kenguru Olimpiadası bilirsiniz ki, hər il olur. Dəstək məqsədi ilə keçən ilki olan, deməli, Kenguru Olimpiadasının suallarının 5-ci, 6-cı sinif üzrə olan sualların izahını verəcəm. Gəlin, asan suallardan başlayıq. Deməli, 3 ballıq suallar. Konfetlər qutularda hər birində 5, 10 və ya 25 konfet olmaqla satılır. Nicat 95 ədəd konfet alır. O ən az neçə qutu konfet alır? Bu tipli məsələlərdə biz nə etməliyik? Yəni, ilk növbədə diqqət eləməliyik ki, mənə deyir ən az. Ən az deyirsə, mən qutunun içində konfetin maksimal çox olmalıdır. Bunun üçün mən 25 olanı seçəcəm. Gəlin 95-i alınana qədər 25-i toplayaq. 3 dənə 25-im 75. Amma növbəti 25-i yazsam 100 eləyəcək. Bu zaman mənim köməyimə növbəti qutu gələcək. 10 gələcəm. 85. 85-in üstü de 10. 95. Neçə qutu mənə lazım oldu? 1, 2, 3, 4, 5. Dairəli və B variantı. Gəlin baxaq. A, B, C, D kvadratı tərəfi 10 santimetrdir. Deməli, iştirak edilmiş sahənin sahəsi neçə kvadrat santimetrdir? Gəlin bunun sahəsini tapaq. Kvadratın sahə düsturu necə idi? Eninin uzunluğuna vurduq, sahəni tapırdıq. Yəni, onu ona vuranda 100 edir. Burada xüsusi bir hesablama aparmayacağım. Deməli, neynəyəcəm? Baxın, diqqətli olun. Şəklə diqqət eləsəz, elə şəkillə çox qısaca məntiqi həll etmək olar. Baxıram ki, içindəki dairənin yarısı, yəni 4-dən 2-si rənglənibdir, yarısı rənglənibdir, 2-də 1-im. Yuxarıda belə baxın, balaca-balaca 3 bıçaqlar var, düz 8 ədəddir. 8-dən də 4 rənglənib, yəni yarısı rənglənib. Bu nə deməkdir? Yəni bu fiqurun yarısı rənglənmiş vəziyyətdədir. Yəni 100-ün 2-də 1-i. Yəni 100 2-yə böləndə neçə eləyir? 50. Yarısı 100-ün yarısı 50 etmiş oldu. Elnur 5 ədəd konusun ətrafında dövr etdi. O hansı konuslar? Saat, deməli saatın istiqamətinin əksinə dövr etdi. Saat əqrəbi istiqaməti budur. Əksinə isə bu cürdür. Düzdürmü? Gəlin baxaq. Giriş hissəmiz buradandır. Gəlir. Birinci belə dövrədir. Bu cür dövrədən də əksinə istiqamətidir. Deməli birinci də nə etdi? Əksinə istiqamətlənmiş oldu. Gəldik ikiyə. İki də görürsünüz ki, normal bildiyimiz istiqamətdir. Üç də gəldi yenə əksinə. 4-də baxıram, 5-də baxıram. Elə saat əqrəbi istiqamətində bu davam edir və çıxır. Deməli, saat əqrəbinin əksinə hərəkət edən 1 və 3 oldu. Baxıram, 1 və 3 Y variantındadır. Gecə növbəti suala. Deyir ki, göstərilən qarajda nəqliyyat vasitələri sadəcə önə və arxaya hərəkət edə bilirlər və başqa istiqamətə dönə bilməzlər. Mavi maşının çıxa bilməsi üçün ən az neçə nəqliyyat vasitəsi hərəkət etməlidir? Baxaq. Deməli, bu maşın, mavi maşın bura çıxmalıdır. İlk baxışta düşünürsən ki, elə bu çəkilsə, bu çəkilsə nə olacaq? Çıxmış olacaq. Bir baxaq görək. Deməli, bunu arxaya verə bilməyəcəm. Bunu arxaya verə bilməyəcəm, çünki yer balacadır. Baxın, bir damcı yerdir. O, bu qabağa görə nə qədər ön hissədir. Hə, deməli, bunu mən aşağıya salmaq. Aşağıya salmaq üçün bu getməlidir bura. Gəldi, bu aşağıya düşdü. Düşdü aşağıya, bu da bura getdi. Deməli, bu maşın gəldi bura, burada dayansın. Bu maşının gedə bilməsi üçün bu maşını hərəkət elədim. İki maşını hərəkət elədim. İndi bu ortadakı maneəni qaldıraq. Onda gəlməlidir bu hara. Bu gəlməlidir, düşməlidir bura. Bu zaman bu maşın hara getməlidir? Bura. Tam axıra kimi getməlidir elə. Çünki bu maşın yuxarıya gedə bilməz. Gələcək aşağıya. Aşağıya gəldi. Onda bu maşın da biraz irəli getməlidir. Bu maşın da irəli getməlidir ki, hər şey qaydasına düşmüş olsun. Deməli, bizim neçə maşımız hərəkət etdi? Onun gedə bilməsi üçün 1, 2, 3, 4, 5, 6 dənəsi. Yəni, bir maşının çıxa bilməsi üçün 6 maşının hərəkət etməsi vacibdir. Keçək növbəti tapşırığımıza.
Sinifdə şagirdlər sıralar üz-üzə oturublar. Hər sırada eyni sayda şagird var. Rasimin qarşısında 2 sıra şagird, arxasında bu Rasimdir. Rasim durubdu. Deməli Rasimin qarşısında 2 sıra. Nöqtə ilə qoyaq bunu. 2 sıra. Rasimdir bu özü. 2 sıra, arxasında da 1 sıra var. Solunda 3 şagird. Solunda 3 şagird. Sağında 5 şagird var. Aha. İndi bu cür şəkildə bax bunu tamamlasaq neçə şagird olduğunu tapmış olacağıq. Və yaxud da sadə bəsit bir yolu var. İndi onu göstərəcəm. Doqquzu dördə vurmaqla necə tapırıq? Nə dedi? Dedi ki, özü ortada durub, özündən sonra qarşısında 2, burası da arxasında 1, özü də 1. Elədi neçə? Deməli 4. Özü mərkəzdə durub, deməli bu tərəfində 3 nəfər, bu tərəfində də var 5 nəfər. Özü də ortada 1. Birlikdə nə qədər elədi? 9. Deməli 9-u 4-ə vursaq 30. 6 Y variantı. Keçək digər 6-cı tapşırığa. Stersiyan ədədlər 13-cü əsrin əvvəlində istifadə edilirdi. 1-dən 99-a qədər olan istənilən tam ədəd verilmiş simvolların birləşməsi şəklində göstərilə bilir. Gəlin baxaq. Məsələsi üçün 24. 24-ün olması üçün yəni 20 ədədinə baxırıq. 20 ədədimiz budur. 4 ədədimiz də budur. Gördüyünüz kimi bənzədir. Digərləri də onun kimi bura baxaraq həll edirsiniz. İndi bilsən 45-in hansı format olmasınız? 40 hansıdır? Gəlin təyin edək. 40 budur. 40 budur. 5 baxaq. 5 də buradadır. Təkrar düz eləmədim. Bu da baxıram hansı variantdadır? Y variant. Yox. D variantında. Davam edirik. Növbəti sualla. Deyir ki, güzgü lazer şurasını şəkildi göstərdiyi kimi əks etdirir. Buna əsasən lazer şurası hansı hərfə çatacaq? Burada diqqət eləməli olduğumuz məqamlar var. Deməli, lazer şurası daxil olur və çıxır. Gördüyünüz üzrə lazer şurası gəlib, bura dəyib, bura dəyib. Bunun bu xəttinə fikir verin. Bu tərəfi itəliyir demək. Bu nə edir? Yəni çölə tərəf göndərir. İndi gəlin baxaq bizim lazerimiz hardan hara gedəcək. Bizim lazerimiz buradan girir. Görürsünüz ki, bunun ucu bu tərəfədir. Yəni bu tərəfə getdi. Bu hara göndərir? Bu tərəfə göndərir. Bunun ucuna baxın, endirir aşağı. Bəs bu hara atır? Bizi bura atır. Bu bura atır. Bu hara atacaq? Qarşıya atacaq. Fikir verirsiniz. Sonra yuxarıya. Bu hara atacaq? Bura. Bu hara atacaq? Bura. Bu hara atacaq? Bura. Bu bura. Bu tərəfə gətirəcək. Buradan düşəcək aşağıya. Gələcək bu tərəfə. Buradan düşürük. Çıxırıq B-dən. O da B variantında olmuş olacaq. İlk başta sadə bir şey kimi görünür, amma o belə xətlər var ha. O xətlər bizi istiqamətləndirir, hansı tərəfə getməlisən. Yəni, ona əsasən biz hərəkət edirik. Özümüz bildiyimiz kimi istiqamətə hərəkətlənmirik. Gəlin, növbəti sualımıza keçək. Deyir ki, Nihat 7 parçanı elə yerləşdirir ki, mümkün olan ən kiçik 12 rəqəmli ədəd alsın. Bu ədədin son 3 rəqəmi hansıdır? Gəlin baxaq, rəqəmlərimiz 4, 69, 113, 9, 51, 5, 67. Yaxşı,
Mən bunu deməli mümkün qədər ən kiçik deyirsə, əlbəttə ki, mən birinci duran yerdə bir rəqəm olmalıdır. O da baxıram ki, birindən olan hansıdır? 113. Yaxşı, bunu seçdim, 113 seçdim. Sonra növbəti rəqəmin istəyirəm ki, yenə balaca olsun. 4 var, 69 var, 9 var, 51 var, 5 var, 67. Əlbəttə ki, 4-ü seçərəm. Daha balacasını. 4-dən sonra nə gəlir? 5 olmalıdır. 51 də var, 5 də var. Mən burada 51-i seçəcəm. İkinci, yəni 5-i seçib təzən 51-i seçəndə 2 dəfə 5 ard-arda düşür. Amma 51-i seçəndə bu ikinci yerdə 1 düşür. Sonra 5-i seçəcəm. Aha, sonra nə seçərəm? 69 və 67 var. Balaca olması üçün əlbəttə ki 69-dan balaca 67-nin nə olacaq? Öz olacaq. Deməli mən burada 67-ni seçəcəm. 67-yi sonra 69-u seçərəm. Və nəhayət sona birinə qalır 9. Düşünürəm ki, hamısını istifadə etmiş oldum. Burada deməli neçə dənə kvadrat vardı? 7 dənə. Mən də 7-sini istifadə etmiş oldum. Bizdən son 3 rəqəmini istəyir. Son 3 rəqəm isə budur. Yəni 699. O da baxıram A variantındadır. Davam edirik. 9-cu sualımız belədir. Lalənin bir ədəd uzun spagetti çubuğu var. O hər dəfə bir hissəni şəkildə göründüyü kimi 3 hissəyə bölə bilər. Deyir ki, verilənlərdən hansı lalənin sahib olacağı hissə sayı ola bilməz. Yaxşı, diqqət eləyək burada. Variantlara baxaq. 13, 17, 20, 23, 25. Əslində mənim diqqətimi variantlarda çəkən bir məqam oldu. 4 dənəsi tək ədəddir, bir dənəsi cüt ədəddir. Bu məni biraz şübhələndirdi. Amma yenə də hər halda isbatla etmək lazımdır hər işi. Görürsünüz, 3 hissə var. Deməli, məsələsi üçün birinci dəfə 3 hissəyə bölsəm, neçə hissə alınacaq? Birini, deməli, bu nə alındı? 1, 3, indi burada 3, 2, 5. Fikir verirsiniz, tək ədədlər gedir. Növbəti və digərini 3 hissəyə bölsəm, 6, 6, deməli, 6, 6, müstəvi 1, 7. Növbəti və 3-ə bölsəm, yəni hər dəfəsində sanki 2 vahid artır olur. 9. Sonra buradakı 2 hissəyə bölsəm, eləyəcək 11. Deməli, yenə 2 vahid artacaq. 15. Fikir versin, hər dəfəsində 2 vahid artır. Yəni bu şəkildə davam edəcək. 17, 19, 21, 23, 25 və s. Əlbəttə ki, burada sahib ola bilməyəcək hansı olacaq? 20 olacaq. Növbəti suala keçid alaq. Deyir ki, şəkildə 6 ədəd nöqtə verilib. Bu nöqtələrin köməyi ilə 2-3 bucaq qurulur. Onlardan biri tək rəqəmin nöqtələrinin, ikincisi cüt rəqəmlərinin birləşməsindən alınır. Buna görə verilən fiqurların hansı alınmalıdır? Gəlin baxaq. Biri tək rəqəmlər. Tək rəqəmlərimiz 1, 3, 5. 1, 3, 5. Bir bunu götürdüm. Bir de rəngi dəyişək. Başqa bir rəng götürək. Digər də 2, 4, 6. Baxıram, görüm bu cür şəkildə olan hansı olacaq. Deməli, Y variantı uyğun gəlmiş olacaq. Qeyd edirik Y variantını. Artıq indi 4 ballıq suallara keçirik. Deyir ki, Clara 12-dən başlayaraq oxlar üzərində verilmiş qayda ilə hərəkət edir. O sonda hansı nəticəni alacaq? Burada bizim üçün kiçik bir hissə veribdir. Deməli, oxların hər biri, məsələn, sola istiqamətdən də 2-yə bölünür, yuxarıya qalxanda 4-ə bölünür, sağa istiqamətdən də 2-yə vurur, aşağıya düşəndə 4-ə bölünür. Gəlin yazaq bir-bir, məsələn, 12-dən aşağı düşəndə, amma mən bunu sadə yolunu, indi mən bunu yazıram, hesablamayacağım ancaq ki,
Sadəcə sizə yolunu göstərəcəm necə tapmaq olar. Məsələsi üçün bu ox aşağı düşəndə nə olurdu? Vururdu 4-ə, düzdürmü? Bəs ox yuxarı qalxanda nə edirdi? Ox yuxarı qalxanda bölürdü. Bax, sanki burada bir ziddiyyətli var. Görürsünüz, biri vurur, biri 4-ə bölür. Yəni o zaman bunlar bir-birindən heç-heçə gedir. İndi göstərəcəm onu sizə. Ox bu istiqamətə gedəndə nə olurdu? Vururdu 2-yə. Ox aşağıya düşəndə bölürdü 4-ə. Yox, yuxarıya qalxana doğru. Burada bu, deməli, aşağı düşəndə vururdu. Sonra bu istiqamətə gedəndə bölürdü 2-yə. Baxın, bununla bu bir-birinə əksdir. Getdi. Hesablamanı, yəni, oturub bunu hesablamaya ehtiyac yoxdur. Sonra ox indi aşağıya düşür. Ox aşağıya düşəndə vururdu 4-ə. Baxın, indi ox bu istiqamətə gedəndə bölürdü 2-yə. Deməli, ox yuxarıya gedəndə bölürdü 4-ə. Ox bu istiqamətə gedəndə bölürdü 2-yə. Ox yuxarıya qalxanda vururdu 4-ə. Deməli, ox bu istiqamətə gedəndə vururdu 2-yə. Baxın, indi mən bunu heç hesablamadan həll etməyə çalışacağım. Bax, bu biri vuraq 2-dir, biri bölə 2-dir. Bunlar getdi. Sonra bu oxlar biri yuxarıya gedib, biri aşağı gedib. Bunlar da bir-biri ilə getdi. Sonra bu oxlarda biri belə gedir, biri deməli neyinir? Bu cür istiqamətə gedir. Bu yuxarıdakı oxlar da getdi. Geriyə bizə nə qaldı? Bölək bir dənə 2 qaldı. Bölək 2 qaldı, yəni 12-ni də 2 yerə böləndə 6 eləyir. Yəni siz bunu hesablayaraq da gedə bilərsiniz, amma qısa məntiqi var da. Yəni zaten əməllər bir-birinin əksidir. Yəni bunu yazılı şəkildə yazın. Məsələn, 12 vur 4, vur 2, vur 4, böl 2, vur 4, böl 2, deməli, böl 4, deməli, böl 2, qaçırtmayayım, diqqətli olun, vur 4, deməli, vur 2, böl 4. Yəni, bir-birinin əksi olan əməlləri bir-birindən çıxdaş eləyərək gedə bilərsiniz ki, bu sizin üçün bir rahatlıq, avantaj təşkil edəcək. Yəni, oturub 12-ni 4-ə vurub tutalım ki, qabağına yazacaqsınız 48. Sonra 48-i deməli 2-yə vuracaqsınız 96. 96-ın 4-ə vuracaqsınız 384. Sonra 2-yə böləcəksiniz. Bu cür şəkildə davam edib gedəcəksiniz. Tapa biləcəksiniz. Yenə də eyni cavabı tapmış olacaqsınız. Sadəcə olaraq vaxt itkisi olmuş olacaq. Yəni mən göstərim ki, yəni burada bir-birinin əksi olan əməlləri çıxdaşla çıxardanda geriyə qalır bir dənə bölə 2. Bu zaman da rahat bir şəkildə hesablamış olursunuz. Məsələn, burada baxın 3-dən vuraq 4 var, baxın. 3-dən də böləy 4 var. Bunlar bir-birindən çıxdı. Sonra baxırıq ki, vuraq 2-dən 1, 2, bölə 2-dən 3 dənədir. Bu 2 dənəsini çıxardım, bir dənə yerdə qalır, bölə 2. 12-ni 2-yə bölürsünüz və salam, cavabı tapmış olursunuz. Bilmən, bu sizə qarışıq göründü ya yox, amma ki, yəni bunu yenə deyirəm, ardıcı şəkildə hesablaya bilərsiniz. Sadəcə rahat bu cür şəkildə başa düşsəz, rahat getmiş olacaqsınız. Keçək növbəti tapşırıram. Deməli, Cəmil 7 ədəd. Deməli, 7 ədəd 3, 4, 5, 6, 7, 8 və 9 ədədləri verilən dairələrə elə yazır ki, hər biri düz xətt üzərində olan cəmi eynidir. Bir xətt üzərində olan ədədlərin cəmi ən çox neçə ola bilər? Baxaq. Bu yoxlanılacaq artıq. Bunu belə deyək də bir neçə dəfə yoxlaya bilərsiniz. Amma məntiqən deyir ki, yəni, burada toplananda, burada toplananda, burada toplananda cəmi ən çox deyir, düzdürmü? Mən də onu neynəməliyəm? Mərkəzə daha böyük rəqəm qoyum da. Mərkəzə böyük rəqəm qoymaq üçün 9-u qoyuram. 9-u qoydum. Sonra digər bir məntiqi işlədirəm. Bunun kənarlarına ən balaca rəqəmləri qoyacam. Birinə 3 verəcəm, birinə
4 verəcəm, birinə 5 verəcəm. Sonra neyləyəcəm? Tarazlaşdırmaq üçün mənim geriyə qalıb indi 3-ü, 4-ü, 5-i istifadə etdim, 9-u istifadə etdim, 6, 7, 8. Ən balacam buna verməmişdim 3-ü. Onda ən böyüyü buna verirəm 8-i. Tarazlaşdırmaq üçün. Yəni bura ən kiçik rəqəmi verdim. Ona görə burada geridə qalan rəqəmlərdən ən böyüyünü bura verdim. Bura ortalama bir rəqəm vermişdim. İndi geriyə mən deməli 8-i istifadə elədim. 6, 7. Bura 4 vermişdim, bura 5 vermişdim. İndi onda 7-ni qoyub bura verim, 6-nı bura verim. Hə, yaxşı, indi gəlin baxaq. Deməli, indi baxaq görək. Çalışdım indi maksimal dərəcə. Yenə deyirəm, ortaya ən maksimum rəqəmi qoydum ki, maksimal cavabı götürə bilim. İndi düz xətlər üzərinə görə cəmi neçə olacaq? Baxaq. Deməli, 4, 7, 9, 11, 11 ise 9, 20. Sonra 5, 6, 9. Zaten 9 hamısında var. 5, 6, 11, 11 ise 9, 20. Sonra 3, 8, 9, yine 20. Yəni bu cür də geçsə, bu cür də geçsə, 3 cür şəkildə cavabı 20 eləyir. Y variantı olmuş. Oldu. Burada çalışıb bir düz xətt üzərində maksimal cavabı yığmağa çalışmayın. Çünki 3 xətt üzərə də eyni cavab olmalıdır. Keçək digərinə. Deyir ki, 2022-ci il özəl bir ildir. Çünki bu ildə 2 rəqəmi 3 dəfə təkrar olunur. Tısbağı Eva 3-cü dəfədir ki, ömür boyu belə bir il yaşayır. 2022-ci ildə Evan ən azı neçə yaşı tamam ola bilər? Yəni 2022-nin özündə 2 təkrar olunub. Bir dəfə 2022. Geriyə qayıdaq gedək. 2021-də 2 rəqəm 2 dəfə istifadə olunub. 2020-də 2 dəfə. 2019-da olmur. 2018. Baxıram, düşürəm bir-bir illəri yavaş-yavaş düşürəm. Nəzərimdə tutmağa çalışıram. 2002-də 2-0, 2-dən də 2 olur. 3-dən olmayıb da yəni. Amma 2000-ə gələk. 2000-də 0-dan baxın. 3 dənə təkrar olunur. 2000-dən bir dənə geriyə gedirəm. 1999. Bu səfər də 9, 3 dəfə təkrar olunubdur. Bu zaman deməli biz 2022-dən çıxırıq. Nəyi? Ən sonuncu ili. 1900. Ən az dediyi üçün. 999 çıxırıq. 12-dən 9 çıxanda 3. Burada qaldı 1. 11-dən 9 çıxanda 2. 23 il. O da D variantı oldu. Keçirik növbətisinə. Deyir ki, kvadratın sahəsi 100 cm. Kvadrat cm-dir. Rənglənmiş hissənin sahəsi neçə kvadrat cm-dir? Gəlin, baxaq. Deməli, bura 100-dür. 100-ün içində neçə dənə kvadrat var? 16 dənə kvadrat var. Biz hər kvadratın sahəsində tapa bilərik. Amma mən elə etmək istəmirəm. Nə etmək istəyirəm burada? Şəkillə, yəni qısaca rahat mən çalışıram ki, belə deyək də, qısa məntiqi rahat yollar tapım. Çox belə dərinə gedib hesablamalar eləmək istəmirəm. Bunu gətirirəm, xəyalımda birləşdirirəm, bura qoyuram. Bunu gətirirəm, xəyalımda gətirirəm, bura qoyuram. Bunu da xəyalımda gətirirəm, bura qoyuram. Bunu da xəyalımda gətirirəm, bura qoyuram. Rənglədim. Deməli, kənarlarını qoy təmizləyim. Bu nə oldu? Neçə kvadrat oldu? Düz 4 kvadrat olmuş oldu. Ümumilikdə neçə kvadratım vardı? 16. Düzdür mü? 4, 4, 4, 4, 16. 16-dan 4 rənglənib. Bu nə deməkdir? Neçədə biri rənglənibdir? 4-də 1-i. Yəni, hər tərəfi 4-də bölsəm, 4-də 1-i rənglənib. Sahəm də 100 idi. 100-ün 4-də 1-i. 4-də bölsəm, neçə edəcək? 25 B variantı qısa rahat həll etmiş oldum. Yəni, çox daha düşünməyə ehtiyacı yoxdur. Keçək 16-cı suala. Şəkildə üzərində fiqurlar olan şəffaf kağız göstərilib. Kağız göstərildiyi kimi 2 dəfə qatlansa, alınan şəkil neçə olacaq? Gəlin, baxaq görək. Qatlayıram.
Birinci yuxarıdan qatdalasam. Xəyalımda yuxarıdan qatdalayanda deməli bu xətt yuxarıdan aşağı gəlsəm. Bu səfər belə olacaq xətti. Belə olacaq. Baxaq görək. Buradan baxırıq ki, bu üç bucaq belə kvadratı belə gələcək. Üç bucağın xətti isə necə olacaq? Dikin olacaq. Bu cür şəkildə olacaq. Daha sonra indi bir də qatdalamalı olsam, yəni bu tərəfi təzədən qatdalamalı olsam, bu xətt yenə üstünə düşəcək. Deməli bunu bax xəyalımda gətirirəm, bunun üstünə qatdalayıram, qoyuram. Bu üç bucaq tərsinə çönəcək. Baxıram burada. Oxlar üç bucağın içine doğru hareket edilir. Bax burada üç bucağın, bunu burada baxın. Bura içeriye doğru hareket edilir. Üç bucağın başına doğru hareket edilir bu xəttlər. Yəni məndə de o baxıram hansı variantdadır. A variantındadır. Qeyd edirəm. Daha sonra 17-ci sualımız. Məhsul və dostlara 66 kubdan istifadə edərək 2022 ədədini düzəltdilər. Daha sonra isə onlar fiqurun bütöv səthini rəhlədilər. Fiqurdakı kublardan neçəsi tam olaraq 4 tərəfli rəhlənmiş olur. Əvvəlcə biz bilməliyik ki, kubun neçə üzü olur? Kubun əlbəttə ki, 6 üzü olur. 1, 2, 3, altta 4. Solda 5, arxasında da 6. Deməli 6 yüz olur. Gəlin baxaq. Burada da 66 dənə kubdan istifadə olunubdur. 4 tərəfi rənglənmiş olsun deyir bizə. Birincidən başlayıram. 1, 2, arxası 3, 6, 4, sol tərəfi 5, 5 tərəfi rənglənmiş. Ortadakına baxıram. 1, 2, arxada 3, altda 4, 4 tərəfi. Baxıram, bu da eyni qaydada hamısı davam edir. Burada bir məntiqi tutdum mən. Deməli, iki rəqəmin arxasındakı rəqəmlərə baxın. Deməli, ən axırıncı açıqda qalanlar. Ortada birləşənlər istənilən halda 4 tərəfə rəhlənmiş olur. Amma hansı tərəfi ki açıqda qalır? Həmin tərəfdə 5 üzü rəhlənmiş olur. Bax, ikilərə baxın. Neçədən oldu? 6 dənəsinin 5 üzü rənglənibdir. 2 vur 3, 6. 66 dənədən 6-sını çıxaram. Qalar 60-ı. Geriyə qalır 60 dənəsinin 4 tərəfi rənglənmiş olur. Daha oturub bunu bir-bir saymağa ehtiyac yoxdur. Sadə məntiqlə həll etmək olur. Keçək 18-ci. Hər sırada, hər sütunda bir-birlə əlaqələnmiş 4 dairədə 1, 2, 3, 4 ədədlərin hər birinin bir dəfə yazılmalıdır. Sual işarəsinin yerinə hansı ədəd olacaq? Bu, bizim uşaq vaxtı oynadığımız sudoka bənziyir. Yəni, sətir və sütun üzrə rəqəmlər heç vaxt toqquşmamalıdır. Bu, belə deyək ki, bu biraz yazıb pozmaqla olan bir şeydir. Deməli, baxıram. Qoy buranı biraz səliqəyə salım. Bir-bir yazmalı olacaq. Gəlin əvvəlcə məsələsi üçün sütun üzrə sətir üzrə baxıram. 3 ilə 4 burada. 2, 3 ilə 2 varsa 4 ilə 1 qalır. Ya bura 1, 4 olacaq. Ya da bura 1, 4 olacaq. Baxaq görək. Hələ ki bilməm. Sadəcə yazıram. Deməli, sonra nə edə bilərəm?
bu tərəfə baxıram. Bu tərəfə baxıram. Burada deməli 2, 1 varsa, deməli mənim növbəti dəfə nə olmalıdır? 3 və 4. Hər halda bura 3-ü yazmalıyam ki, bura 4-ü yazım. Niyə görə? Çünki burada 1, 4-dən birini qoymuş olsam, toqquşma məsələsi yaranacaq da. O zaman qoy bura 4-ü qoyum. Bura 1-i qoyum. Bura da 3-ü qoyum, bura 4-ü qoyum ki, sütun üzrə olanda da toqquşmasın. Yaxşı, bura kimi gəldik. Yenə növbətisinə baxaq. Növbəti nə eləyəcək? Gəlin baxaq, buradan baxaq. Burada deməli 3 ilə 2 varsa, deməli 1 və 4 olacaq, eləmi? 1 və 4. Burada 1 və 4 yazıram hələ ki. Deməli, 1 ilə 2 buradadırsa, 3 ilə 4. 3 ilə 4, 4 burada varsa, qoy bura 3 qoyun, burada 4 qoyun da. Ki, qarışıqlığı yaranmasın. O zaman silirəm bunları ki, toqquşma yaranmasın. Daha sonra baxıram, geriyə nə qaldı? 3 ilə 4 varsa, bura 2, 1, burada 1, 2. Belə yaz. Aha, 1 burada var. O zaman toqquşacaq bu. O zaman bura 2 yaza bilərəm. Bura 2 yazaram, bura 1 yazaram. Hələ sudoku tam olaraq axıra qədər tamamlayaq, çünki dəqiq bilinmir ki, hələ tam düzgün. 1, 3, 4, nə geriyə qalıb? 2. 2, 1, 2, 4, burada aha, 3, baxıram yuxarıdan aşağıda, baxıram. 3, 4, 1, 2. Aha, deməli, sual işarəsinin yerinə nə olacaq? 2 ədədi olmuş olacaq. Sadəcə olaraq bunu belə deyək də, yazıb pozmaqla eləmək lazımdır. Birbaşa tapmaq çətin məsələdir. Ümumiyyətlə, belə imtahanlara gedəndə çalışın. Əlinizdə mütləq ki, pozan və karandaş olsun. Çünki orada işləyəcəyin şeyin üzərini, belə deyək də, kağızın üzərini qələmlə qaraladığınız zaman sonra onun üzərini təzən bir işləmək şansınız olmayacaq. Ona görə çalışın ki, həmişə belə imtahanlarda mütləq ki, pozan və karandaş olsun. 19-cu. Deyək ki, 5 böyük fiil və 4 balaca fiil yol ilə hərəkət edirlər. Yol ayrıcına çatdıqda hər bir deməli, hər bir fiil sola və ya sağa dönür. Buna görə fiillər yol ayrıcını keçdikdə hansı situasiya alına bilməz. Baxırıq bura, biraz diqqətli olaq. 1 böyük fiil, balaca fiil, 2 böyük, balaca, böyük, balaca, böyük, balaca bu şəkildə ən sonda balaca fiil gedəcək. Deməli, bunlar ürək istədiyi kimi hərəkət ediblər, yığılıblar. Məsələsi üçün, ilk baxışda deyə bilməzsiniz hansı olar, hansı olmaz, amma şəkilə diqqətlə baxanda bir dənə əmma var. Onu tutsanız, əslində qalsa, məsələn, həll etmiş olacaqsınız. Bu nədir? Bizim bu axırıncı balaca fil balamız. Hə, bu fil balası ən axırda qalır da. Yəni, istənilən yol ayrıcı, istəyir sağa dönsün, istəyir sola dönsün. Mütləq ki, birinin arxasında balaca siçan olmalıdır. A variantına baxıram. Balaca siçan var. Okey, getdi bu. B variantdan baxıram. Burada da balaca siçan var. Yaxşı, bu B variantda getdim. C variantda ikisində də böyük fil. Yəni, ən azı, ən axırıncı çıxanlardan biri balaca fil olacaq. Ya sağa dönsün, istəyir sola dönsün. Yenə deyirəm, fərqi yoxdur. Mütləq ki, birinin arxasında olmalıdır. Amma C variantda deyir ki, iki dənə böyük fil. Bu məndə sual doğurdu. Qalsın. Baxıram. Burada da balaca filimiz var. Burada da balaca fillərimiz var. Yəni, Y variantı da getdi. Çünki balaca film istənilən halda birinin arxasında var. Deyə bilərsə, orada iki dənə balaca fil var. Olsun, fərqi yox, problem deyil. B variantında da iki dənə balaca fil var idi. Amma C variantında iki dənə böyük fil. Bu problemdir. Niyə görə problemdir? Çünki, baxın, mütləq ən axırıncı balaca fil olmalıdır. Yəni, istənilən sırada ən axırıncı ya sağda, ya solda mütləq ki, balaca fil olmuş olmalıdır. Çünki ən axırıncı çıxan odur, gedən odur. Ona görə burada uyğun gəlməyən C variantı olacaq. Keçən növbəti tapşırığa baxaq. Düzbucaqlı prizma formasında su çəni 1 vurulsun, 2 vurulsun, 4. Deyir, çəndə soldakı göstərildiyi kimi 25 cm hündürlüyü var. Deyir ki, əgər 1 metr vurulsun, 2 metr olan tərəfi üzərində dayanarsa
Suyun hündürlüğü nə qədər olar? Suyun hündürlüğünü bizden soruşur. Deməli, buradaki suyun hündürlüğü həcmini tapmaq için həcm düsturu necə idi? V bərabərdə A vurulsun, B vurulsun, C'ye. Yəni, üç tərəfi bir-birinə vurmalıyıq. Bu, sizi çaşdırmazsan, deməli, buradaki figurda 1 vurulsun, 4 vurulsun, 2, onun bütün həcmidir. Yəni, 8 onun həcmidir. 8 kub metr. Amma burada su hündürlük 1 metr deyil. 25 santimetrdir. Yəni, 4'də 1'i. Baxırıq burada. 0'dan %25'də yazıla bilər. Vurulsun 4, vurulsun 2. Bu tərəfdə də yazıq, çünki bir-birinə bərabər daxı. 1 vurulsun 2, vurulsun x. Tənli şəklində də qura bilərsiniz. Baxaq. Deməli, 0'dan 125'i 4'e vuranda eləyəcək. 1, 1'i de 2'ye vuranda 2. Deməli, 1'i 2'ye vuranda, vuranda x'a. X da bərabərdir. 2 bölünsün 2. X da bərabər olacaq. 1, 1 metre D variantına bərabər olacaq. Digər məntiqlə də başa düşməyəm. 1 metrim 100 santımdır. %25. Vurulsun 4, vurulsun 2. Məsələsi üçün 4'ü böləndə 25, 25'i böləndə 2 qalır. Demək, 1'i də 2'ye vuranda 2. Deməli, hündürlüyü də 1 metriymiş ki, yenidən 1'i. Burada 1'iymiş ki, 1 vurulsun, 2 vurulsun, 1 yenə 2 eləyibdir. Yəni, bu tərəf, bu tərəfə bərabər. Buranın həcmi əgər, buranın həcmi 2 kub metrdirsə, burada 2 kub metr olacaq. Yəni, 1'i 2'ye vurub, nəyə vursam 2 edər. Əlbəttə ki, 1'ə vuranda. Bu da D variantı olmuş olacaq. Ümid edirəm ki, izahım biraz qarışıq olmadı. Başa düşdünüz. Yəni, videonu mən geri bir də dönüb izah eləmirəm. Siz yenidən videonu izləsəniz, tapmış olacaqsınız. Artıq, deməli, 10 sualımız 3 ballıqla dəyərləndirilir. 10 sualımız 4 ballıqla, 10 sualımızsa 5 ballıq sistemlə dəyərləndirilir. Gəlin, baxaq. Artıq biz çətin suallara çatdıq. Ona görə biraz daha diqqətli olmalıyıq. Stəkanlar şəkildəki kimi bir-birinin üzərinə yığılır. 8 stəkanın hündürlüyü 42 sm. 42 sm hündürlüyü, 2 stəkanın hündürlüyü isə 18 sm-dir. 6 stəkanın hündürlüyü neçə sm-dir? Baxın, deməli, stəkanlara fikir versəz, burada nə var? Yəni, bu stəkanlar yarımçıq, yarımçıqdır. Bir-birinin içində girib, ən axırıncı stəkan tam formadadır. Hündürlüyü düzdür mü? Yəni, 7, stəkan hündürlüyü, stəkan. Bilmirəm, x-dən götürürəm hündürlüyü. Düzdür mü? Bu içəriyə girən hissədən söhbət gedir. Ən axırıncı töv olaraq neyinibdir? Üstünə gəlinibdir. Bir stəkanın bütöv olaraqdır. O bilə yarımçıq olaraqdır. Üstünə biri gəlinibdir. Onda biri də, bax, bunun ölçüsündə, bunu da çeyini bilmirəm də. Bu yarımçıq stəkanlardır, bilmirəm. Ama bu bütövü də bilmirəm. Bax, onda onu bunu da bir hərfindən işarə edək. M olsun bu da. Nəticə itibarilə 42 olubdur, düzdür. O birisi necədir? O birisi də deməli, birinin hündürlüyü, deməli, bu yarımçıq olan x-dir. Bu da y-dir. Bu balaca x, bu da y. M deyə götürək. M. M vermişdim. X-m. X-dən M-i toplayanda bu da 18 elədi. Yəni, buradan bura 18, buradan bura da 42. Əslində, məntiqən düşünsək, böyük stəkanları çıxsaq bir-birindən, yəni ölçü baxımından. Bu 7-dən də 1-i çıxsaq.
Nə qalır? 6. Sistem tənliyi gətirmədən həll eləmək istəyirəm. Sistem tənliyi də gətirə bilərik. Amma sistem şəkil üzrə başa düşəsi. Böyük istəkanlar getdi, bir-birinə çıxdılar tərəf-tərəfə. Hə, bu balaca istəkandan da bunda çıxaq. Bu nə deməkdir? 6-dan burada istəkan qalır. 6, 42-dən də 18-i çıxaq. Geriyə qalacaq 24. Bura deməli ölçüsü nə imiş? 24. 24-ü də 6-ya bölsəm, geriyə nə qalır? 4. Hər istəkanın hündürlüyü nədir? 4. İndi bizdən soruşur ki, 6 istəkan hündürlüyü. Deməli, bu yarım, deməli, yarımçıqlar 4-dür. Yarımçıq 4-dürsə, burada 18-dən də 4 çıxanda 14. Uzunun hündürlüyü də 14-dür. Bura 14, bura 4. Nə deməkdir? Bizə 6 istəkan deyirsə, 5 istəkan balaca olacaq. Yəni 4-ə vuracam. Üzərinə böyüyü 14-ü gələcəm. 5-i 4-ə vuranda 20, 20-si 14, 34. Yəni bu şəkil üzrə həll etməyə çalışdım. Amma sistem tənliyə də gətirib həll edə bilərsiniz. Yəni sistem tənliyə demək olar ki, eynidir. Tərəf-tərəfə çıxdığınız zaman M-lər gedir. 7x-dən x-ı çıxanda 6x qalır. Yəni bura yazsan 6x. 42-dən də 18-i çıxanda qalır 24. 24-ü də 6-ya böləndə 4 qalır. Bizə demişdi ki, x üzə gəl m 18-də, yəni 18-dən 4-ü çıxanda 14 qalmış olur. Baxın 5 səkanda düzəndə yenə də 5 dənə 6 səkanda düzəndə 15 dənəsi yarım için bir-birinin içinə daxil olub, bir dənə ən axırıncı bütöv olaraq uzunluğu görünür. O da 34 cavabı tapmış olduq. D variantı olmuş oldu. Keçək növbəti tapşırığa. Buralar biraz səliqəyə salaq ki, rahat görünmüş olsun. Yaxşı. Deyir ki, verilən şəkildə hər bir heyvan fərqli rəqəmi ifadə edir. Eyni heyvanlar eyni rəqəmi, eyni heyvanlar eyni, fərqli heyvanlar fərqli rəqəmi ifadə edir. Sütunlarda olan hər iki rəqəmin cəmi həmin sütunun altında verilibdir. Birinci sətirdə olan rəqəmlərin cəmi birinci sətirdə ən çox maksimalını, bax, buranı soruşur. Bura neçə ola bilər? Hə. Onun üçün ilk başda başlamaq istəyirəm. Deməli, bura maksimalını istəyir də bu hissəni toplayanda. Buranı neynəyə bilərəm? Fikirləşirəm ki, nəyinə nəyi toplasam, ən böyükdən başlamaq istəyirəm ki, bura böyük rəqəm verə bilim mən yuxarıya. Bunun üçün 15, bura verərəm 14, bura verim 1. Yoxsa balacadan mı başlayaq? Çünki balacaya sonra böyük çoxdur, böyük rəqəmlər qala bilməz. Əgər burada mən, deməli, istifadə eləsəm, ora balacaya qalmayacaq. Ən balacadan başlayım onda. Yoxlayaq. Olmasa təzən böyüyə qaydaraq. Bura 1 verim. Bura 6 verim. Bura 2 verim. Yox. Deməli, olmadı bu cür. Ən balacadan başlamaq lazımdır. Bura 1 verim də bura 2 qalır. Bura maksimum vermək üçün. Artıq 1 ilə 2-ni istifadə etdiyim üçün. Deməli, burada da fərqli heyvanlar da eyni heyvan. Baxıram ki, heç eyni heyvan yoxdur. Baxıram onda bura. Onda bunların cəmi 3 və 4 ola bilər. 3 verim, bura 4 verim. Niyə? Çünki 1 ilə 6-nı istifadə edə bilməyəcəm. Çünki 1-i burada istifadə etmişəm. Olmayacaq yəni. Çünki fərqli rəqəmlər olmalıdır. Sonra 11 nəyin cəmi ola bilər? Çoxlu şeylərin rəqəmlərin cəmi ola bilər, amma istifadə etdiyim rəqəmlər 1, 2, 3, 4-dən istifadə edə bilmərəm. O zaman bura 5 verim, bura da 6 verim. Yaxşı. Geriyə nə qalır? 5 və 6-nı istifadə eləmişəmsə, 15-də 10-da qalır, 7 və 8. 7 bura, 8 də bura. Yəni, böyük rəqəmləri çalışdım, yuxarıya verim ki, yuxarıda maksimum ən böyük rəqəm alınsın. Yaxşı, onda toplayaq bunları. 18, 20. Deməli, nə olacaq? 20 rəqəmi olmuş olacaq. Keçək növbəti tapşırıqa.
23-cü tapşırıq. Verilmiş 5 köməkdən istifadədə şifrəni tapın. Bunları bir-birinə yan-yana qarşılıqlı baxmaq lazımdır ki, biz tapa bilək. Yaxşı baxaq. Deyir ki, rəqəmlərin biri düzdür öz yerində. 682 verib 682. Deyir, rəqəmlərdən sadəcə biri düzdür və öz yerindədir. Yaxşı bu qalsın hələ ki bu fikir. Rəqəmlərdən biri düzdür, lakin yeri səhvdir. Baxıram hər ikisində olan ortaq rəqəm nə ola bilər? 6, 1, 8, 4, 2. Bunlardan oxşar 6-dır. Burada da biri düzdür, amma lakin yeri səhv olmuş oldu. Sonra rəqəmlərdən ikisi düzdür, lakin yerləri səhvdir. İki dənəsi düzdür. Onda 2 və 6. Aha, yuxarıda da 2 var idi. Bunda bu 2-nin yeri düzdür də. Burada da 2 var, burada da 2 var. Çünki bax, 2, 6 bunda da var. Düzdür, burada da 2, 6 var. Amma bizə nə dedi? Dedi ki, rəqəmlərdən yuxarıdadır, rəqəmlərin yeri öz yerindədir. Burada isə 2 ilə 6-nın yeri dəyişilibdir. 2-də, 6-da. Bu biraz dəyişikdir. Qoy qalsın bu. Çünki burada 6 niyə görə 2-ni götürdüm? Çünki deyir, rəqəmlərdən biri düzdür. Bax, 6 var burada. Amma yeri səhvdir. Onda 6 burada olmamalıdır. 6 burada olmamalı. 6-ın da sonunda olmalı. Onda düz olan budur. Düz olan deki. Burada gəlin, hamısını sıfırlayayım, silim. Təzdən bir də baxmağa çalışaq. Çünki rəqəmlərdən biri düzdür, öz yerindədir. Sadəcə olub burada biri düzdür, ya, lakin yer səhvdir. Onda 6 rəqəmi burada da var, burada da var. Demək, 6 rəqəmi var. Bunda da 6 rəqəmi var. Yerlərdə səhvdir. Baxaq. Burada bir dənə 2-ni hələ ki düşünürəm ki, öz yerində ola bilər. Deyir ki, məsələn, burada deyir ki, bütün rəqəmlər səhvdir. Bütün rəqəm, yəni 7 və 3, 8 ola bilməz. 7, 3 və 8. Bütün rəqəmlər səhvdir. 8 olanı çıxıram variantda. Ola bilməz. Rəqəmlərdən biri düzdür, lakin yeri səhvdir. 3 və 8 ola bilməzdir. O zaman 0-dır. 0 da var. Deməli, cavablarımızda 0 var. 0 var. Deyir ki, rəqəmlərdən ikisi düzdür, lakin yeri səhvdir. Əgər 0 burada ola bilməz, burada ola bilməzsə, baxın, burada ola bilməz, burada da ola bilməz, düzdür. Çünki burada da deyir yeri səhvdir, burada da deyir yeri səhvdir. Bizə aydın oldu ki, 0 düzdür də. Yəni, bu 3 və 8 ola bilməzsə, buradan 3 və 8-i çıxdım, geriyə 0 alayım. 0-ın yeri səhvdirsə, burada ola bilməzsə, ilk rəqəmim 0 olacaq, mənə aydın oldu. Mən buradan tutdum ki, yeri 0-ın birinci ədədim 0 olacaq. Geriyə qaldı 2 rəqəmi tapmaq. 2 rəqəmi tapmaq. Deməli, rəqəmlərdən biri düzdür, lakin yeri səhvdir. Burada da rəqəmlərdən biri düzdür, öz yerindədir. Öz yerindədir. 2-ni düz götürmüşdük. Ən sonuncu 2-dir. Rəqəmlərdən. Rəqəmlərdən biri 2 oldu. Bir dənəsi düz oldu. Biri düzüydüsə, deməli 6 və 8 də ola bilməz. Rəqəmlərdən biri düz və öz yerində, deməli 6, 8 də ola bilməz. 6 da ola bilməz. 1 də ola bilməz. Onda burada da 6 ola bilməz. Biri düzdür. 6 və 1 ola bilməz. Burada geriyə nə qalır? 4 qalır. Rəqəmlərdən biri düzdür, lakin yeri səhvdir. O zaman 4 də bura düşür. Biraz qarışıqdır. Oxuyub təhlil etmək lazımdır ki, düzgün tapasınız. Yəni, amma tapmaq olur. Heç də çətin deyil. 0.42 olmuş oldu. Keçək növbəti tapşırığa, 24-cü tapşırığımıza. Deməli, parkda 5 ağac, 3 yol var. 3 yol var. Hər yeni ağac parka ilə əkilir ki, hər bir yolun hər iki tərəfində eyni sayda ağac olsun. Bu qaydaya görə yeni ağac hansı hissədə əkilməlidir. İndi məsələsi üçün baxaq. Yol 3 dənədir.
A, B, D, C, D, Beş ağaç var. Ağaçların altları var. Ya, değil mi? Ağaçlar burada da. Yol da burada. Bu yoluma bakıram. Bu yolumda. B yolunda. Bak. Demeli burada var. Burada da var. Ama bu yolun burada bu hissesinde. Demeli yolun bu yolun burasına bakıyorum. Ağaç var. Burada da ağaç var. Her yolun her iki tarafına bakmak lazımdı. Gəlin bunu təmizləyib rahat baxaq. Məsələn, yol çəkək. Bu yolu çəkdim. Burada B, Y. İki dənə ağac var. Burada neçə dənədir? Bu tərəfində üç dənə ağac var. Yəni az olan tərəf buradır. İndi gəlin bu yola baxaq. Burada üç dənə ağac var. Bir, iki. Yenə bu tərəfdə olmalıdır bir dənə ağac. Bir dənə ağac olmalı bu tərəfdə istiqamətlərdə. Sonra bir də baxaq, indi bu yola baxaq. Burada da 1 2 düzdür? 1 2 2 dənə var. Burada da 1 2 3 dənə. Demək yenə çatışmayan var. Bu tərəfə nə etməli? Bax bu yolda nəzərə alsaq, bax ağac bura düşməlidir. Bu qaydaya görə ağac hansı hissədə əkilməlidir? B hissədəsində əkilməlidir ki, istənilən yolun üç tərəfində də, yəni bərabər olması üçün üç ağac burada, üç ağac burada olmalıdır. Ona görə B yolu deməli ağac olacaq. Keçək növbəti tapşırığımıza. Bizdən nə istəyir? Bizdən istəyir ki, vahid 2, 3, 4, 5, 6 ədədlərindən 4-ünü seçir, qutulara yazır. Hesablama düz olsun. Yəni buradakı rəqəmlərdən 4-ünü elə seçir ki, qutulara yazır ki, hesablama düz olsun. Deyir, vahid verilən ədədlərdən neçəsini rənglənmiş xanaya yaza bilər. Bir baxaq. Bir-bir yoxlamaq lazımdır. Deməli, birinci yoxlamaq üçün ən böyük ədəddən başlayayım. 6. 6-ın üstünə 2 gəlsəm, 8, 8-dən 3 çıxsam, 5. Deməli, qutuda nə ola bilir? 5 rəqəmi ola bilir. İndi pozaq. Yenə dediyim kimi bunu yoxlamaq lazımdır. Bu səfər üstünə 3 gəlsəm, 2 çıxsam, yox, olmur. Belə yoxlayaq. 4 gəlsəm 10. 10-dan da 2 çıxsam olmur. Deməli 6-ın üstü 4 gəl, 5 çıxsam 5 qalacaq da 5 olmayacaq. Yaxşı 6 ilə keçək onda 5-ə. 5 ilə 3-ü topluyorum. 4 çıxsam 4 qalacaq, olmayacaq. 5 ilə 2-ni toplasam 4 çıxsam, 5 ilə 2-ni toplasam 4 çıxsam, 7 7-dən 4 çıxanda 3. Deməli 3 də alına bilər. Silək. 5-in üstünə 6 gəlsəm 11. Yox, çox böyük olur. 5-in üstünə 3 gəlsəm, 5-in üstünə 3 gəlsəm, 2 çıxsam. 5-in üstünə 3 gəlsəm, 8, 8-dən də 2 çıxanda 6 eləyir. 6 da oldu. 6, 5, 3. Sonra bu oldu. Silək bunu. Məsələn, 3 ilə 4-ü toplasam 7, 7-dən də deməli 5 çıxsam 2
2 eləyir. 2 də alındı. Daha sonra baxaq görək başqa nə edə bilərik. Məsələn 6 ilə 3 toplasam 9. 9-dan da deməli 6 ilə 3 toplasam 9. 9-dan da 5 çıxsam 4 eləyər. Deməli burada 5 rəqəm var idi. Rəhlənmiş xanaya deyirik. Verilən ədədlərdən neçəsi rəhlənmiş xanaya yaza bilər? Və mən 5-ini də yazmış oldum, ispat eləmiş oldum. Y variantını qeyd eləyirik. Keçək 26-cı suala. 3, 4, 5, 6, 7 ədədləri boşları yerləşdirin ki, hər bir üçbucağın daxilində olan ədəd həmin üçbucağın təpə ədədlərin hasilinə bərabər olsun. Yəni, bu təpə nöqtələri birləşəndə neynəsin 105 olsun məsələn və yaxud da belə birləşəndə 84. Yəni, vurduğunuz zaman cavablar alınsın. Yaxşı, əgər aydın olursa düşünməyə başlayaq. Burada neynəcək? 105, 84, 200 və 168. Bizdən nə istəyir? Bizdən istəyir ki, baxın, bu təpə nöqtəsindəki olan ədəd hər birinə bölünə bilər. Yəni, 105-ə də, 84-ə də, 210-a da, 168-ə də bölünməlidir. Məsələn, 210-a baxanda 7, 3 rəqəm yadıma düşür. 84-ə baxanda 7-yə bölünməsi ola bilər. 168, 7-yə bölünür. 105, 7-yə bölünür. Yəni, mərkəzə baxıram ki, mərkəzə 7 rəqəmi uyğun gəlir. İlk ağıma 7 rəqəmi ilə 3 rəqəmi gəldi, amma hamısının uyğun olan rəqəm 7 rəqəmi olmuş oldu. Daha sonra baxıram. İndi baxıram. Mən nə yaza bilərəm ki, bax, 210-a baxaq. Məsələn, bura rahat görünür. 210 rahat rəqəmdə. 210-u 7-yə bölsəm, nə alınır? Alınır 30. 30 nəyin hasil edir? 3, 10-un, 5, 6-nın müxtəlif versiyalar ola bilər. Məsələn, 10 ola bilməz. Çünki burada 105-ə baxıram. Tərəfdə 168-də elə bir rəqəm seçməliyəm ki, bunlara da bölünmüş olur. Deməli, 5 və 6 kimi düşünək. Çünki baxıram ki, buradakı rəqəmlərə uyğun olaraq 5 və 6 uyğun gedə bilər. Hər halda 168 5-ə bölünməz. 168 5-ə bölünməz, demək, bura 5 düşə bilməz. Nə də 10 düşə bilməzdir. Baxıram ki, yəni, uyğun gələn bura 5, bura da 6 olacaq. Yaxşı. 105-i 5-ə böl, 5-inə 7 deməli, 5 vur 7, 35, 105-i də 35-ə bölsəm, burada 3 düşür. 3 düşdü. 3 dəfə 7-im 21, 84-də 21-ə bölsəm, neçə düşəcək? 4 düşəcək. Bizdən nə istəyirdi? Bizdən də istəyirdi ki, deməli, təpədəki 3 rənglənmiş üçbucağın təpə nöqtələrinin ədədlərinin cəmi, yəni 7 üstə gəl 6, üstə gəl 4. 10, 7 etmiş oldu. D variantını dairələmiş olduq. Yaxşı. Zatən bizə burada rəqəmlər verilmişdi. Mən özümdən tapmazacağım, amma burada mən zatən rəqəmlər verilmişdi və bu rəqəmlərdən istifadə edərək boş dəyərlərə qoymalıydıq. Elə rahatı burada rəqəmlər var idi. Mən heç oxumuşam, təzən fikir verməmişəm. Yəni, o rəqəmlərdən istifadə etməliymişik. Yaxşı, 27-ci sual. Verilmiş variantlardan hansı qatladığımız zaman fiqur alına bilməz? Baxaq. Qoyma siləyim. Yerim rahat olsun. Aha. Gəlin, baxaq bura. Deməli, İlk öncə bura baxıram. Bu bir deməli çıxalar belə üstündə də çıx belə, yanında da üstə gəl var. Baxaq, bunun fiquru çöndərsəm, bu gələcək belə düz şəkildə duracaq. Yəni bu uyğun gələcək. Bizdən isə ola bilməz istəyir. B variantı biraz qarışıqdır. Qoy qalsın bu. C variantına baxıram. Baxıram ki, bax bu hissə var. Bu da qatlandığı zaman yanına plus düşəcək. Yəni bu da ola bilər. Sonra bunu qatdaladığımız zaman gətirəm, belə xəyalımda qatdalayıram. Bu da düşəcək belə dik. Yəni, bu da uyğun gəlir, oldu. İndi buranı qatdalayıram belə. Xəyalımda dik gəlir belə, üstə gəldə böyründə, yəni bu da olur. Amma B variantında belə bu gəlib qatdalandığı zaman belə biraz fərqli şəkildə düşür.
Yəni bu da belə düşür. Biraz tam uyğunlaşmır B variantı. Qalan yerdə qalanlar rahat şəkildə uyğunlaşır, amma B variantı uyğun gəlməyəcək. Keçək digər tapşırığa. Yolun üzərində ardıcıl olaraq A, B, C, D kəndləri var. Qonşu kəndlər arasında məsafə 10 kilometrdir. Deməli, o kənddən A kəndinə 10 şagird, B kəndindən 20 şagird, C kəndindən 30, D kəndindən 40 şagird yaşayır. Deməli, kənd sakinləri məktəbi elə yerdə tikdirmək istəyir ki, şagirdlərin gedəcəyi ümumi yol mümkün qədər az olsun. Onlar məktəbi harda tikdirməlidir? Yəni, A məntəqəsi, B məntəqəsi, C məntəqəsi, D məntəqəsi. Bunların arasında hər birinin arasında 10 kilometrdir. Burada 10, 10, 10, 10 kilometrdir. Deməli, A kəndində 10 şagird yaşayır. A kəndində 10 şagird yaşayır. B kəndində 20 şagird. C kəndində 30 şagird. 30 şagird. D kəndində 40 şagird. Mən burada bir dənə məntiq görürəm ki, D kəndində yaşayan adam sayı çoxdur, 40 şagirddir. Yəni, ən az bu C kəndinə gəlsə, bu 40 nəfər, 40-ı ona vursam, 400 kilometr yol edir burada. Aha, bəs buradan bu A kəndindən bura gəlmək üçün 20 kilometr eləyir. A kəndindən C-yə 20 kilometr edir, 10 nəfər. 10 nəfər 20 kilometr getsə, 200 kilometr də bu eləyir. 20-ni də ona vuranda 200. Yəni bunlar bir yerdə neçə eləyir? C heç ara getmir. C heç ara getmir. C olduğu yerdə də 30 şagirdləşimiz yoxdur. Amma A və B kəndindəkilərə vurdum. A kəndi gəlmək üçün 20 kilometr, 10 şagirddir. Yəni az adam onsuz da 200 kilometr. 20-ni də ona vurdum B kəndindəkiləri 200 kilometr. 200, 400. Yəni bunlar da burada da D kəndindən də gələnlər 400 kilometr. Burada oldu C-də. C-də hansı variantdır? D variantı. C kəndində olsa daha məqsədə uyğun olacaq. Məqsəd uşaqların gedəcəyi yolu azaltmaq olsun. Məsələn, burada düşünülə bilər ki, BC yəni tən məsafə orta olsun. Amma baxın, şagird saylarına diqqət etsəz, yəni buradan gələn şagird sayı məsələsi üçün tutalım ki, 30 nəfərdir. Amma bu tərəfdən gələn 40-ınsa 30, 70 nəfər olacaq. Niyə o qədər adam o qədər yol getməlidir ki? Yəni şagird sayına görə hərəkət edirlər, mərkəzi ona görə seçirlər. Daha sonra baxaq görək, fiqurların deməli kublardan düzəlmiş fiqurun sırası ilə üstdən, öndən, sağdan görünüşləri verilib. Bu fiquru düzəltmək üçün ən çox neçə kub istifadə oluna bilər? Deməli, bu biraz təsəvvürlə əlaqəli bir şeydir. Yəni beyni də canlandırmaq lazımdır. Üstdən baxırıq. Deməli, üstdən baxırıq bu cürdür, öndən bu cür, sağdan da bu cürdür. Sadəcə olaraq fikir verməli olduğumuz nədir? Bu hündürlüyü önün bura baxın 3 dənədir. Sağ tərəfdən bura baxın 3 dənədir. Neçə sıra 2 3 dənə 2 sıra 3 dənədir. Yəni yuxarı başdakına 3 3 yazıram. Önündən 3 deməli. Sağdan da bu cür görünəndə 2 dənəsi. O zaman burada da 3 olacaq. 3 3 hündürlüyünə görə. Amma bu kənardakı var ha, bu kənardakı, buradakı da bir dənədir. Görürsüz, hündürlük bir dənədir. Bu tərəfə baxın, bu da bir dənədir. Baxın bu kənara. Bu da demək bir dənədir. Üstdən bax bura deməli 2 dənə görünür. Deməli bura 2, burada 2. Bir yerdə toplayaq. 3, 3, 3, 3, 2, 2, 1, 1. Ən çox neçə ola bilərdi? 12,
16, 16'nın üstünde 3, 19 B variantı. Keçirik növbəsini. Deyir ki, dairəvi masada 30 nəfər əyləşibdir. Bir dairə çəkə bilərik, 30 nəfər əyləşibdir. Deyir ki, bunlar bəziləri papaq atıb, bəziləri papaq atıb, papaq atmayanlar mütləq şəkildə doğru danışanlardır. Papaq atmayanlar, papaq taxanlar isə, papaq taxanlar taxmayanlar, bəziləri papaq taxıb, bəziləri taxmayanlar mütləq şəkildə doğru danışırlar. Papaq taxanlar həm doğru, həm yalan danışırlar. Onların hamısı mənim, hamısı mənim iki qonşumdan ən az biri papaq taxır deyir. 30 nəfərdən ən çox neçə nəfər papaq taxmır, bizdən bunu soruşur. Gəlin burada mən yəni, videonu dayandım, şəkil üzərində qeyd edeyim. Deməli dostlar, mən bir dairə çəkdim, üzərinə 30 dənə nöqtə qeyd elədim. Həmin nöqtələri deməli, üzərində plus minus qoymuşam. Bu nə üçündür? Gəlin baxaq. Deməli burada papaq taxmayanlar mütləq şəkildə doğru danışmalıdırlar. Papaq taxmayanlara minus qoydum, yəni taxmırlar, minus. Taxanlara plus işarəsi qoymuşam. Deməli, doğru taxanlar mütləq şəkildə deyir ki, tutam ki, bir tərəfimdəki papaq taxır, bir tərəfimdəki papaq taxmır. Bu bir tərəfimdə papaq taxmayansa yalan danışma ehtimalı var da. Yəni, yalan da danışa bilər, doğru da danışa bilər. Ona görə bizdə ən çox papaq taxmayan soruşduğu üçün burasına da minus qoydum. Deməli, bu da deyir ki, bir tərəfindəki doğru danışmalı, bir tərəfindəki papaq taxanı, bir tərəfindəki papaq taxmayandı. Hə, gəldik, burada minus qoyduq. Deməli, bura neyəcəyik? Plus qoyacaq. Niyə görə? Çünki bu doğru danışır. Amma plus qoyduğumuz papaq, deməli, taxanlar doğru da danışa bilir, yalan da danışa bilir. Onda neyə bilərəm? Yanına yenə bir minus qoyuram. Bu şəkildə gedirik. Deməli, 2 minus 1 plus, 2 minus 1 plus şəklində davam edirik. Bizdən ən çox istədiyi üçün çalışırıq ki, minuslara baxın. Deməli, papaq taxmayanlar çox eləyir. Ona görə ən çox soruşduğu üçün bu cür şəkildə davam edirik ki, çalışdığımız qədər orada minusu çox qoyaq. Bu da nə ilə əlaqəlidir? Doğru danışan yanına 1 plus 1 minusdan başladıq bu cür şəkildə. Amma papaq taxmayanın yanına da bir dənə papaq, deməli, papaq taxanın da yanına bir dənə papaq taxmayan qoyuram. Çünki doğru da yalan da danışa bilir. Bu şəkildə davam edirik, gedirik dairəvi şəkildə. Və saysaz görərsiniz ki, minusun sayı 20 dənə olmuş olacaq. Bugünlük bu qədər. Hələlik əlavə sualınız olsa, mütləq ki, rəy bölməsinə qeyd edin. Ki, çalışacağım ki, növbəti olimpiyadalarında suallarını izah edim.